İsmaillıda Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyinin yaranmasının 10-cu il dönümü ilə əlaqədar sərgi təşkil edilib. Tədbir iştirakçıları ilk öncə Ulu Öndərin abidəsini ziyarət ediblər. İsmaillının gənc mədəniyyət işçilərinin koordinasiyası kreativ qrupunun təşəbbüsü ilə keçirilən sərginin məqsədi yaradıcı gənclərin üzə çıxarılmasıdır. Sərgidə rəsm əsərləri ilə yanaşı lahıc miskərlik sənəti, Azərbaycan muğamı, xalçaçılıq, Baskal kəlağayı sənəti nümayiş etdirilib. Tədbirdə çıxış edənlər keçən 10 il ərzində mədəniyyət və turizm sahəsində görülən işlərdən də danışıblar. Sonda ümumrayon tədbirlərində fəal iştirak etmiş bir qrup gənc mədəniyyət işçisi Fəxri Fərmanla təltif olunub.